Azərbaycandan Gürcüstana uçan təyyarə geri qayıdıb. Buta Airways aviyaşirkətinin Bakı-Tbilisi marşrutu üzrə J2 9225 sayılı reisini yerinə yetirən hava gəmisinin kapitanı Tbilisi hava limanı ərazisində hava şəraitinin kəskin pisləşməsi səbəbindən geri qayıtma qərarına gəlib. Təyyarə iyunun 7-sində saat 23:19-da Heydər Əliyev adına beynəlxalq hava limanında uğurla yerə inib. Şəhərdə hava şəraiti yaxşılaşdıqdan sonra bu reisin sərnişinləri Tbilisiyə yola düşəcəklər.